Fövqəladə Hallar Naziri Kemaləddin Heydərov İranın Sənayeyə, Mədən və Ticarət Nazirinin müavini Xosrov Tacın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Kemaləddin Heydərov vurğulayıb ki, Prezident İlham Əliyevin Tehrana səfəri və əməkdaşlığa dair imzalanma sənədlər iki tərəfli əlaqələrin inkişafında yeni mərhələlərin əsasını qoyub. İranın Sənayeyə, Mədən və Ticarət Nazirinin müavini Xosrov Tac iki ölkənin nazirlikləri arasında mədən sənayesi sahəsində qarşılıqlı əməkdaşlığın geniş perspektivləri olduğunu deyib. İran nümayəndə heyəti Fövqəladə Hallar Nazirliyinin böhran mərkəzi ilə də yaxından tanış olub.